Hoş gördük əziz tamaşaçılar. Ceyd qurbanlıqda gəlbərlişinə hoş gəlmisiniz. Əvvəla qarşıdan gələn qurban bayramı münasibəti ilə bütün müsəlmanların qurban bayramını təbrik edirik. Allah kəsdiyiniz qurbanları qəbul eləsin. Və verilişimizin qonağı üstü açıq kəndin mollası Həci Əbəlfəzli. Həci, hoş gəlmisiniz. Bismillahirrahmanirrahim. Hoş gördük mənim baba. Mən də bütün müsəlmanların qarşıdan gələn qurban bayramını təbrik edirəm. Allah kəsdiyiniz qurbanları qəbul eləsin. Allah sizdən razı olsun Həci. Əziz tamaşaçılar, bildiyiniz kimi bütün Ramazan boyu Həci Əbəlfəz bizimlə oldu və Qurban Bayramında da yenə Həci Əbəlfəzi dəvət elədi ki, suallarımız var Həci Əbəlfəzə, bizim həm də tamaşaçılarımızın sualları var. Həci, suallarımıza keçəkmi? Buyur, mən. Deməli, Həci, tamaşaçılarımızdan biri soruşur ki, Həci, olarmı biz qurbanlığı gedib qəssabdan alaq, qoyunları kəsməyək, axı onlar yazıqdır. İndi mən bu kameradan o ilə keçib, sən qurbanlıq qoyun kimi mələ edəcəm. Dürə, mən sual verəmə. Keçək ikinci sualımıza. İkinci sualımız, Həci. Əgər mən birinə, sənə qurban olaram demişəmsə, qurban bayramında o məni kəsməlidir? Allah sən bildiyi kimi eləsin, bala. Keçək növbəti sualımız. Üçüncü sual. Həci, sizi də Qurban Bayramında WhatsApp-da qoyunların şəkli təbrik edir? Yox, bala. Mən birbaşa qoyunların özləri təbrik edir. Estağfurullah. Namazan bayramında bunlar qəşərdiyə bu suallar. Nə olur yine bu suallara? Nə bilim, Həci, canatın verdiyi suallardır da. Keçək növbəti suallarımıza. Növbəti sualınız. Həci, mənim babamın adı Qurbandır, atamın da adı Bayramdır. Belə çıxır ki, bizdə hər gün Qurban Bayramıdır. Deyəsən, sənin adın da qoyundur. Oy, elə niyə, Həci? Elə niyə nədir? Qurbandan bayram olubsa, bayramdan da qoyun olmalıdır da. Bununla da bugünkü verilişimizin sonuna gəldik çatdıq. Bugünkü suallarımız bu qədər. Əgər sizin də Həci Əbəlfəzə suallarınız varsa, şərh bölümündə yazın. Biz də onları cavablandırarıq. Həcinin öz hesabına yazmaq istəsəz, Həci Əbəlfəz altdan xətt üstdən nöqtə böyürdən vergül hesabından Həciyə yaza bilərsiniz. Həci, sözünüz var. Sağ olun, salamat qadın. Sağ olun. Hoş gördük əziz tamaşaçılar. Ceyd Ramazanda... Ramazanda idi. Hoş gördük əziz tamaşaçılar. Ceyd qurbanda gəlverişinə hoş gəlmək. Dirəm də gülmədə. Bayda da. Hoş gördük əziz tamaşaçılar. Hoş gördük əziz tamaşaçılar. Ceyd qurbanda gəlverişinə. Gel kurbanı çağırışına koş. Hoş gördük aziz tamaşaçılar. Hoş gördük aziz tamaşaçılar. Saklayın.